Verilişimizin bugünkü qonağı Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, həmçinin Yeni Azərbaycan Partiyası Gənclər Birliyi sədrinin müavini Ramin Məmmədovdur. Biz Ramin müəllimlə Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin beynəlxalq münasibətləri ilə bağlı söhbət aparacağıq. Salam Ramin müəllim, xoş gəlmisiniz. Xoş gəlmiş olsun. Ramin müəllim, ilk salamla bağlı olacaq ki, Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin beynəlxalq münasibətləri ilə bağlı və bu münasibətlərin inkişafı ilə bağlı nələr deyə bilərsiniz? İlk öncə Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin beynəlxalq münasibətlərlə bağlı söhbətimizə başlamadan əvvəl təbii ki, ana partiyanın özünün beynəlxalq münasibətlərinin çərçivəsində aparılan strateji xəttdən bir kəlmə demək istərdim ki, hər kəsə məlumdur ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev bizim partiyanın hörmətli sədri Azərbaycan Respublikasının həm ölkə daxili, həm ümumiyyətlə ölkədən kənardakı beynəlxalq müstəvidə keçirilən tədbirlərdə önəmli rolunun artırılmasına böyük səylər xərcləyir. Həm son zamanlar Azərbaycanın paytaxtı Bakı şəhəri beynəlxalq tədbirlərin keçirilmə məkanına çevrilib. Və bugün də artıq böyük bir tədbirin şahidi olmuşuq. Şahdəniz müqaviləsinin imzalanma mərasimini hamımız şahidi olduq. Bu, təbii ki, biz gənclərə də bir stimul verir, biz gənclərə bir örnək verir və biz də təbii ki, həmən bu strateji xəttdən qürurlanaraq, fərəhlənərək, ruhlanaraq ölkə təbliğatının, həm siyasi partiyamızın ideologiyasının əldə etdiyi nailiyyətləri beynəlxalq təşkilatlar çərçivəsində iki tərəfli münasibətlərin qurulması istiqamətində davam etdirməkdəyik, inkişaf etdirməkdəyik. Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi uzun illərdir ki, beynəlxalq əlaqələrin inkişafına mühüm önəm verir, mühüm aspektdən yanaşır və indiyənə qədər kifayət qədər böyük sayda beynəlxalq təşkilat və iki tərəfli münasibətlərin qurulmasına nail olmuşdur və bu proses bugünlərdə də davam etdirilir. Örnək kimi mən sizə bir məsələni göstərə bilərəm ki, hər zamanlar strateji ölkənin strateji xətti, ölkə üçün strateji olan müttəfiqlərimiz, ölkələr, təşkilatlar bizlər üçün də çox önəmli daşıyır və biz çalışmışıq həmin təşkilatlarla münasibətlərə xüsusi bir aspektdən yanaşaq. Təbii ki, bilirsiniz ki, son bir ay ərzində bizim partiyanın Gənclər Birliyinin dəvəti ilə həm Azərbaycanda, həm bizlərin xaricdə iştirakı təmin olunmuşdur. Qardaş Türkiyə Respublikasının Hakim Partiyasının, AKP Partiyasının Gənclər Birliyinin nümayəndə heyəti Azərbaycana səfər edib, buradakı müxtəlif səbkidə görüşlərdə Azərbaycan-Türkiyə dostluğu haqqında mesajlar verilib və gələcəkdə gənclər arasında da bu da qardaşlığın, dostluğun inkişafına dair müəyyən razılaşmalar, müəyyən belə deyək, təməl qoyma mərasimləri də keçirilib. Digər tərəfdən Gənclər Birliyinin üzvləri xarici təşkilatlarda, xarici səfərlərdə olaraq həm iki tərəfli, həm beynəlxalq təşkilatlar çərçivəsində münasibətlərin inkişafına dair müəyyən addımlar atmışlar. Misal kimi, bizim partiyanın Gənclər Birliyinin nümayəndə heyəti yaxın zamanlarda İsrail dövlətində, onların koalisiyada olan İsrail Bizim Evimizdir partiyasının dəvəti ilə İsrailə səfər edib, burada yüksək səviyyədə görüşlər keçirib. Eyni zamanda beynəlxalq təşkilatlara gəldikdə isə son günlərdə mən özüm şəxsən Yunanıstanın Afina şəhərində Avropa Xalqları Partiyasının gənclər təşkilatı olan Avropa Demokrat Tələbələr Qurumunun şura iclasında iştirak etmişəm və Yeni Azərbaycan Partiyasının gənclər birliyini təmsil etmişəm və gələcəkdə bizim həmin təşkilatda daha aktiv, daha önəmli rol oynamağına dair müəyyən razılaşmalar əldə etmişik. Allah yaxşı. Siz qeyd elədiniz, digər ölkələrdən, xarici ölkələrdən gənclər birliyinin üzvləri Bakıya səfər edirlər və siz də həmçinin yaxın zamanlarda həm Yunanıstanda olmuşsunuz, həm İsraildə olmuşsunuz. Bax, bu orada keçirdiyiniz görüşlərin nəticələri ilə bağlı nələri qeyd edə bilərsiniz? Bilirsiniz, mən söhbətimizin əvvəldə də qeyd etdim. Hər üçü istiqamət həm dövlət üçün, həm ölkə üçün, həm bizim təbii ki partiyamız üçün strateji əhəmiyyət kəsb eləyir. Türkiyə ilə olan münasibətlər hər kəsə bəllidir. Bunun haqqında geniş danışmaya ehtiyac yoxdur. Türkiyə həm bizim strateji müttəfiqimizdir, həm qardaş dövlətimizdir və bütün dərdimizdə, sevincimizdə hər zaman bir-birimizin yanımızda olan bir dövlət kimi. Təbii ki, gənclərimiz də bu prosesdən kənarda qala bilməz. Tam tərsinə bu prosesə öz töhfələrini verməkdədirlər və gələcəkdə də düşünürəm
ki, siyasi ideologiyasından, siyasi mövqeyindən asılı olmayaraq, Türkiyə-Azərbaycan xalqları, Türkiyə-Azərbaycan gəncliyi daim bir nöqtədən, bir ideologiyadan vahid qüvvə kimi çıxış edəcəkdir və həmən bu dediyim sözlərə ispat kimi də AKP gənclərinin Bakı səfərində biz bir neçə dəfə görüşlərdə səslənən fikirlər, əldə olmuş razılıqlar belə bir qənaətə gətirib çıxardır ki, Azərbaycan-Türkiyə dostluğu uzun illərə, uzun nəsillərə hesablanmış kifayət qədər tarixi, dini, dil nöqtəyi nəzərdən kökü olan bir əlaqələrdir və bu istiqaməti də təbii ki, daim yüksək səviyyədə qorub saxlamaq bizim mənəvi borcumuzdur. Digər strateji xətlər isə təbii ki, İsrail dövlətinin Azərbaycanla bağlı beynəlxalq arenada yürütdüyü siyasət, müxtəlif məsələlərdə Azərbaycan dövlətinin göstərdiyi dəstək və həm də son zamanlar ticari dövriyyəmizin artması onu göstərir ki, bu iki dövlət arasında münasibətlər strateji əhəmiyyət kəsb eləyir. Strateji nöqtəyi nəzərdən də təbii ki, biz İsraildə də bu məsələni ortaya qoymuşuq. Və həm müsəlman dünyası ilə İsrail üçün bir örnək münasibətlərdir və həm eyni zamanda da kifayət qədər böyük sayda olan Azərbaycandan zamanında İsrailə mühacirət etmiş və orada bu dəqiqə Azərbaycanın təbliğatını kifayət qədər yüksək səviyyədə aparan soydaşlarımız, Azərbaycana getmiş bacı qardaşlarımızın orada daim Azərbaycan əlaqələrini itirməməsi üçün kifayət qədər ciddi addımlar atılıb. Və təbii ki, son səfərimiz partiyamızın strateji xətlərindən biridir. Avropa Parlamentində ən böyük fraksiya kimi tanınan və Avropa Parlamentində kifayət qədər böyük nüfuza malik olan Avropa Xalqları Partiyası ilə münasibətlər kifayət qədər intensiv şəkildə davam etdirilir və gənclər də həmən bu prosesin tərkib hissəsidir. Biz Avropa Xalqları Partiyasının gənclər təşkilatlarından biri olan Avropa Demokrat Tələbələr Təşkilatı ilə uzun illərdir əməkdaşlıq edirik. Düşünürəm ki, yaxın illərdə əməkdaşlığımızın forması başqa bir formata keçəcək və həmin bu keçidin təminatı üçün biz Afinada müxtəlif görüşlər keçirmişik, Azərbaycanın partiyamızın təqdimatını həyata keçirə bilmişik və ümumiyyətlə aparılan söhbətlər, danışıqlar, keçirilən görüşlər bizə əsas verir onu deməyə ki, 2014-cü il Yeni Azərbaycan Partiyasının gəncləri üçün xüsusilə olacaqdır, fərqlənəcək və güman edirəm ki, biz də həmin ümidləri doğrulacaq. Allah yaxşı, amma biz sizin danışıqlarınızdan və elə göz önündə olan nəticələrdən də belə başa düşürük ki, Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi belə deyək, ölkə daxilində olduğu uğurlu fəaliyyəti həmçinin beynəlxalq münasibətlərdə də göstərir. Gənc sonluğu belə sizin fikirlərinizlə belə yekunlaşdıraq ki, partiyanızın Gənclər Birliyinin növbəti illər üçün, gələcək üçün ümumilikdə hansı planlar var? Bilirsiniz, çox düzgün qeyd etdiniz. Ölkə daxili aparılan uğurlu siyasət YAP gənclərinin ölkə daxili olan nüfuzu, gücü təbii ki, beynəlxalq arenada da bizə güc verir ki, bir bu məsələdən fərəhlənərək, bir özümüzə güc taparaq partiyamızı fərqli təmsil edək. 2014-cü il uğurlu il olacaq, fərqli il olacaq dedikdə nəyi nəzərdə tuturdum? İlk növbədə bir neçə beynəlxalq təşkilata YAP Gənclər Birliyinin üzvlük məsələsi gündəmə gətiriləcək. Biz Avropa Demokrat Tələbələr Birliyinin üzvü olmaq, müşahidəçi statusu almaq istiqamətində ciddi addımlar atmağı planlaşdırırıq. Digər bir məsələ DEMİK adlı böyük bir digər Avropa Gənclər Təşkilatı. Bu da eyni zamanda Avropa Xalqları Partiyası ilə assosiativ şəkildə fəaliyyət göstərən, əməkdaşlıq edən gənclər təşkilatıdır. Güman edirəm ki, bu ilin əvvəllərində həmin təşkilata üzvlük məsələsi artıq reallaşa bilər. Və təbii ki, iki tərəfli münasibətlərdə isə daim Azərbaycanın maraqlarını beynəlxalq arenada dəstəkləyən, Azərbaycana hər zaman müxtəlif prizmadan yanaşan ölkələrin gənclər təşkilatı ilə iki tərəfli müqavilələrin, səfərlərin planlaşdırılması nəzərdə tutulub, artıq ilkin razılıqlar var və biz sadəcə belə deyək, təqvim üzrə 2014-cü ili gözləyirik ki, növbəti il YAP Gənclər Birliyinin beynəlxalq arenada həm nüfuzunu artırmağa nail ola bilək, eyni zamanda Azərbaycanın uğurlarını həm iqtisadi, həm sosial, həm ümumiyyətlə siyasi nöqtəyi nəzərdən aparılan islahatlar, xalqla, dövlət, xalqla, hökumət arasında olan tandem, bir sözün əsl mənasında diyaloq şəklini Avropa, bir çox Avropa ölkələrinə örnək olaraq göstərək və güman edirəm ki, 2014-cü ilə dediyim bu məsələlərə nail olmaq üçün kifayət qədər həm gücümüz, həm böyüklərimizin bizə verdiyi təcrübə və eyni zamanda onların bizə göstərdiyi dəstək həmin bu məsələlərin reallaşmasına bizə güc verəcəkdir. İnşallah. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Bizə görə maraqlı, ətraqlı cavab etdiniz. Minnətdaram. Hörmətli televiziya tamaşaçıları, xatırladım ki, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin beynəlxalq münasibətləri ilə bağlı
Studiyamızın qonağı Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, həmçinin partiyanın Gənclər Birliyi sədrinin müavini Ramin Məmmədovla söhbət apardıq. Sağ olun, növbəti görüşə bilər.